Varlı olmayan Azərbaycanlı, pulu az olan hara getsin onda? Sən hara məsləhət görürsən? Mənim ona? məsləhətim- sən Az bir büdcə ilə. az bir büdcə ilə də, yəni hardan başlasın? Aviabiletlər baha ola bilər. Amma ölkə sənə ucuz ola bilər. Keçən səfər dostum elə Budapeştdə bilet tapmışam 95 manata. Okay. Get Budapeştdə. Sən hosteldə qalmayasan, bahalı yerlərdə qalasan. İstəsən qala Niyə bilərsən aviabiletlər hosteldə. bahadır? Turizm şirkətləri bunu baha satır. Yox, turizm şirkətindən almırsan ki bileti. Şəxsi hər hansı bir airline. Sən özün elə edirsən? Mən Niyə görə almırsan turizm şirkətindən? turizm şirkətindən turizmlə getmirəm axı abi. Yəni turizm şirkəti ilə mən getmirəm. Niyə? Səbəb nədir də? Yəni Çünki burada nə var? Gizlin cəmaata danışaq onu bilsin də. Gizlin burada biz. Onlar da almasın. Əslində bir şey deyim sizə, biz bir mafiyayız. Yox, zarafat bir tərəfə, turizm şirkəti ilə gedəndə, bir qrupla gedəndə tutaq ki, mən istədiyim kimi səyahət eləyə bilmirəm. Bəzən elə olur ki, turizm şirkətindən çox pul xərcləyirəm. Gedəndə həmin paketdən çox pul xərcləmiş oluram. Bəzən də elə olur ki, çox az pul xərcləmiş oluram. Onların mənə məcbur buraxdığı locationlara getmirəm. Özümün təyin elədiyim yerlərə gedirəm.